dəyərli dostlar hər birinizi xoş gördüyük gününüz uğurlu olsun Ramazan axırına çatmaq üzrəyik Allah tutduğunuz oruçları qəbul eləsin qıldığınız namazları qəbul eləsin və hətdə birlik məhəbbət sevgi ilə yaşayasınız gözəllik bu Ramazanın bizə bəxş etdiyi gözəllik o günahlarımızı yandırma mərhələciyə qoy uğurla başa çatsın qoy layiqincə başa çatsın bizim bir gözəl ə sözümüz var ki Allah ürəyinə görə versin. Doğrudan da qoy Allah hər kəsin ürəyindəkinə görə, ətrafa baxışına görə, o nə bilim içində formalaşan insani xüsusiyyətlərə görə qoy Allah versin hər kəsin öz qabına çatsın. Zaten bu belədir. Fizikada da deyir ki, enerji itmir. Sadəcə formasını dəyişir qayıdır özümüzə. Doğrudan da içimizdə nə qədər gözəl şey formalaşdırsaq, istəsad eləsək, elə o da bizə qayıdır. Elə o deyilən sözdə odur. Niyə deyirlər? Niyyətin ara məcmunu ola, nə hər kəs onda biçərsə, amma buna bənzər bir şey elədi. Hər kəs qoy bu Ramazanın gözəl rəihəsində, gözəl aurasında, qoy hər kəsə gözəlliklər bəxş edilsin. İnşallah, amin deyək. Və bu gün gecə, axşam təzə ay doğacaq. 20:09-da, yəni axşam saat 0:12-si, axşam saat 11-də, 23-də deyək də, de, 23:00 bir dəqiqə qalmış. Yəni artıq təzə ayın görünməsi də e, 12-si yox, 13-ünə düşəcək. 13-ü neçə saatdan sonra axşama doğru ola bilər iftara qədər ola bilər, hətta görünməsin. Ona görə e, 14-ü gəlincə dəqiq bayram hesab eləməyə ular ə e, yani artıq 12-sindən 13-ünə keçən gecə təzə aid olursa, e, yəni bir gün əlavə tutmaq olar. Çünki dəqiq bilinmir, görün, görünmək məsələsi. Amma elmi cəhətdən 12-si artıq gecə e, ay doğacaq. E, bəzi ölkələr onu nəzərə alıb eləmişdilər. Yəni bayram haqqında bizim bə fikirlərimiz var, videolarımız var. E, bu prognozun altında baxa bilərsiniz ilk şəhər yerində ə keçə proqnozlara ə, sabah xüsusi danışacaq. Yəni ayın 13 üçün xüsusi danışacaq bu barədə. Ə, biraz sürətli deyim ki, sonra danışanda yoxub basmasın. Ə orucduğa görədi. Gəlin siz üzrünüz sayəsiz 12, ə, deməli may 2021-ci ilin proqnozları. Qoç bürcü. Astroloji göstəricilər iştirakçısı olduğunuz prosesləri nəzarətdə saxlamaq üçün gücünüzün yetəcəyini bəyan edir ən yəni, həşiyəsiz və nəzarət eləməyə bacaracaqsınız bu gün. Bu isə gün ərzində sizi bütün uğursuzluqluqlardan qoruyacaq. Təbii ki, əgər hər bir şeyi nəzarət edə bilirsənsə, informasiya ala bilirsənsə problem olmur. Necə ki o müharibədə əsas məsələ kəşfiyyətdir. Qarşı tərəfin nə düşündüyünü bilməkdir. Onu biləndən sonra heç bir problem olmur və birbaşa da uğursuzluqdan, məğlubiyyətdən insanı uzaq olur. Bu ov burcu İnsanlarla nə qədər mülayim davransanız, ulduzlar da sizi bir o qədər xoşhal edəcək. Bax bu da Ramazan tövsiyələrinə uyğun bir şeydir. Yəni e, mülayim davranmaqla hər şey gözəlliyə gedir. Çünki müsbət enerji qarşımıza elə müsbət enerji gətirir. Eee, bir də üzərinizə düşən öhdəlikləri başqalarının üzərinə atmayın. Məsuliyyət məsələsindən gedir. Yəni öz üzərinizdə, öz üzərinizdə də saxlayın ə e, nəhər vaxtı maksimum səbirli olmağınız e, sizə uğurlar gətirəcək. Yəni günorta, onsuz təmkinlisiniz, səbirlisiniz, amma yenə də bu günorta nə olacaqsa, bu bürcünə, günortəyə maksimum səbirli olmağı tövsiyə edir. Əkizlər bürcü. Adətən həftənin bu təqvimi sizin üçün gərgin keçir. Z e, daha doğrusu zəngin keçir, üzr istəyirəm, zəngin keçir odur ki özünüzə güc tapıb bədbinləşməməli, hər bir məqamdan zövq almağa çalışmalısınız. Yəni bu təqvim, bu belə bir təqvimlər sizə uğur gətirən bir təqvimdir. Ona görə e, indidən onu qabaqcadan proqnozuna görə deyirik ki, e, öncədən buna hazırlıqlı olun. Özünüz, özünüzü gərginliyə atmayasınız ki, gözlənilən uğur enerjisi sizi tapsın. Bu gün mərhəmətli və işlək olun, yəni çalışqan olun. Xərçəng bürcü Yalnız özünüzə aid işlərə baş qoşun. Yəni sırf özünüzə aiddisə baş qoşun. Əks təqdirdə ətrafınızda olanların yanında hörmətinizi itirə bilərsiniz. Təbii ki, anlayışınız olmayan, tam bələd olmadığınız bir işlə məşğul olarsınız. Onları kömək məqsədiylən əksinə hər şeyi vurub dağıda bilərsiniz, çorlaya bilərsiniz. Bu da nüfuzdan düşməyinizə səbəb olur. Çünki biz çox vaxt Yaxşı məqsədlə, yaxşı niyyətlə yanaşılırıq, amma görsən işi daha da çorlaya bilər. Çünki məlumatımız yoxdur, informasiyamız yoxdur, yerimiz deyil ora. Öz ona görə də bu gün sizə yalnız özünüzlə məşğul olmaq e, tövsiyə olunur. Hər addımda Tanrını başınızın üstündə hiss etməyiniz də tövsiyə olunur. Dua günüdür bu gün, çoxlu dua edin. Xüsusən də Ramazanın son yarpağı, e, dualarınızı əskik etməyin. Şir bürcü Siyasi görünümlü hadisələrdən başqa bütün sahələrdə uğurlar sizi qoynuna alacaq. Fəaliyyətdə, ünsiyyətdə və maliyyə məsələlərində qənaət bəxş məqamlar yaşayacağınız gözləri bir dəfə soruşmaq qənaət bəxşi nədir? Yəni sizi qane ediyən, ha, bu yaxşıdır mənim üçün, dedizdirənə qənaət bəxş deyirlər. Qız bürcü. Yarımçıq qalmış öhdəliklərinizi yerinə gətirməyə tələs. İltinəvəbədə ünsiyyətdə səmimi olun ki, ətrafınızdakılar sizə inansın. Doğurdan da bax sizən əvvəlki bir neçə bürcdə də bu barədə yazılıb. Ramazan da gözəl bayramov vaqtdır, bir ərəfədir. E, ətrafınıza gözəllik yayın. Ünsiyyətdə səmimi olun, doğru olun, sevimli, sevgi dolu olun ki, qoy sizə inansınlar və sizə hörmət eləsinlər. Kimsə hörmət eləməsə, boş verin. Əsas Ə indi hal-hazırda biz dost qazanmaq, sevgi qazanmaq dövrümüzdə. İnsan bilincinə bödə onu qazanmalı, yoxsa ona görə dünyamız belə alçut olmaqdadır. Gözəllik yayın ki, gözəllik gələcək. 100 nəfərə desəsiz, biri qarşılıq versə, nə gözəl. Elə onun özü də böyük şeydir. Ə maddiata çox da alüdə olmayın. Kimin bir proqnoz da var. Tərəzi bürcü ə e, artıq planetiniz olan Venera təsir e, dairəsinə yetişmək üzrədir. Təsir dairəsinə yaxınlaşmaq üzrədir təxminən bir 10 gündən sonra başlayır sizin o 9 gündən sonra başlayır. E, yəni Akida bürcü başlayır və Venera <coughs> Veneranın aktivlik dərəcəsi təxminən həmin Ərəfiyə düşəcək. Ona görə də bu səbəbdən e, hazırlıqlı olmalısınız ee yəni qarşıdan sizə böyük uğurlar gözlənir. E, enerjinizin daha da artmasına səbəb olacaq, gözlənən neqativlikləri də dəf edəcəksiniz. Konkret bu günə gəldincə isə e, çətin məqamlar, məqamlarda dostlarınıza müraciət etmək, ümumiyyətlə bu gün, yəni bu gün 12 may üçün dostlarınız arasında, sizi başa düşən, anlayan insanların arasında olmanız məsləhət görülür. Əqrəb bürcü Bu gözəl təqvimdə bütün ixtiyar öz əlinizə veriləcək. Necə deyirlər, nəyə layiqsinizsə o da olacaq. Yəni niyyətiniz ora mənzilin ora misalı. Şəxsi münasibətlərdə yalandan istifadə etməyin. Yalanı ümumiyyətlə bir qıraya qoymaq lazımdır. Yalandan uzaq olmaq lazımdır ə bir də dərtdli adam obrazı yaratmaqdan uzaq olun. Yəni kənara mən dərtdəyəm, problemlərim çox var, yazıq kimi göstərməyin. Bu əksinizə, əleyhinizə işləyə bilər. Oğlan bürcü. Pulla böyük ehtiyatsızlıq duysanız da, şəxsi büdcənizi artırmaq üçün neqativ üsullardan yararlanmamalısınız. Yəni əyri yol, pis yol, qanunsuz yoldan getmə söhbət. Hər şeyin öz vaxtı var. Nahar ərəfəsində yersiz mübahisələrdən qaçin. Bu ifadə də qəribədir. Yersiz mübahisə, güya yerli mübahisə olur. Yəni mübahisələrdən qaçin demək məncə daha yaxşıdır. Yəni Azərbaycan dilinin qrammatikasında, orfoqrafiyasında xeyli işləmək lazımdır. Oğlaq bürcü. İhtiyarınızda olan bu təqvimdə hörmət qazanmaq başlıca vəzifəniz olmalıdır. Hörmət qazanmaq. Bax bu gün də Ramazanın son günüdür. Hörmət qazanmaq məsələsi. Başqalarından nöqsan axtarmaqdan əsə həmrəylik yaradın, sevgi yaradın, birlik yaradın, küsülləri barışdırın. Doğmalarınıza qarşı yersiz ittihamlara da son qoyun. Kiməsə iradət bildirməyə, sənin səhvün varsa sən bunu düzəlmədin, o şeyləri bir qırağa qoymaq lazımdır. Su tökən bürcü. Səhər saatlarını sakit tərzdə başa vursanız Səhr saatları təxminən 11-in yarısına qədər olan dövr nəzərdə tutulur. Yəni səhr saatlarını sakit tərzdə başa vursanız, ulduzlarla hardan sonra ovqatınızın xeyli yüksəldəcək. Pulunuza qənaət edin ki, kisəniz də vaxtından tez boşalmasın. Davranışlarda isə məxfiliyyətə e, riayət edin. Məxfiliyyət deyəndə yəni, yəni sirrlərinizi saxlayın. Hər sirri hər adama asmayın. Balıqlar bürcü sizdə də belə olar ki, çoxdan bəri e, problemlər yanaşı gəlirsənizlə bərabər sizin bir bö böyüyünüz də gəlir belədir. Artıq bu gün onun axırıncı günüdür. Xüsusən də günün birinci yarısı. Günün birinci yarısından sonrakı mərhələ artıq sizdə e, yeni bir dövrün, müsbət bir dövrün başlanmasına e, səbəb olacaq. Sadəcə olaraq astroloji göstəricilər sizin üzərinizə təmin olmağı, təmin göstərməyi buyur və deyir ki, yəni bu halda yalnız təmkin göstərdiyiniz, səbir nümayiş elətdiyiniz halda hər şey qaydasına düşəcək. Yəni sizin həyatınızın müsbət yeni mərhələsi başlayır. İndiyə qədər ki, əziyyətinizin ən azı bu 2021-ci ildəki əziyyətinizin bəhrəsi yavaş-yavaş özünü göstərməyə başlayacaq. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onda unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.